Təşəkkür edirəm, səs verdim. Deymiş danışdıq burada uşaqlara, yoldaşlarla ki, cavan kadrodur, bunun məsələt görmüş, gəlib bizim rayona. Biz də 100%-dir səs verəm. Sənə xoş gəlmiş. Burası bir öz vətənimiz. Bizim hamımız o şəhli yox, ona bir səs verdik isə, deputat Televizyondan görməyəcəksiniz deputatı, yanınızda görəcəksiniz. Allah razı olsun. Biz xalqın arasında görmək istəyirik. Bəli. Elə də olacaq. 2018 zamanı maşa yığıb aparıb götürəcəyik. Bəli. Gələcəkdə çaban nəsil gəlir. Bəli. Bəli. Xoş gəlmisiniz. Sağ olsun. Bizim də o işlədiyimiz vaxtlar olur, elə işim də olur. Bu qabaqçı problemimiz də bu. Biz səsimizi əsirgəməyəcəyik, verəcəyik. Allah razı olsun. Siz də bizim problemimizlə maraqlanın, həll eləməyin. Problem sizin probleminiz. Problem bizim xalqın problemidir. Bu yoxdur. Həll eləyəcəyik, sülhə gəlməyəcəyik. Uşaqdan böyle hamı gelecek siz. Hamı gelecek. Biz güçlü olmaq, qələbəçi olmaq. Bütün arzularımıza yetək və xalqımızın yanında olaq, xalqımızın problemlərini məşğul olaq, xalqımızın problemlərini örgənək, bunların yüksək ali qanunverici oradan da səsləndirək. Büyünləri bir olmalı ki. Xalqın tənəbi önəmlidir. Büyünkü Qüdrət müəllim kimi qeyrətli bir oğlan kənarda qalır. Sağ olun, Allah razı olsun. Mən ağsaqqallara söz verdim burada. Mən seçiləndən sonra, siz mənə etimad göstərdikdən sonra ayda 3 dəfə. Ayda 3 dəfə 10 gündən bir mən 2 gün burada qalacağam Ağdamda, kənd və kənd, qəsəbə qəsəbə. Elə bu oba, Quzanlıda ofisimiz olacaq. Yerini bilək. Məhlə məhlə gəzəcəyəm. Mən gələcəm bura. Gəlməyə ehtiyac yoxdur. Mən gələcəm bura. Narahat olma. Bu barədə baxdıqlar, söz verirəm. Siz də kəndin hamısı. Bilirsiniz, kim neyiniyibsə, o onun şəxsi problemidir. Biz istəyirik xalqın yanında olaq. Və etimad qazanıb, xalqa dəstək olaq, xalqın köməyində duraq, xidmətində duraq. Sizdən razı olsun. Allah sizi var eləsin. Allah sizi böylükdən əsk eləməsin. İnşallah biz də xalqımızın rifahı uğrunda çalışacağız. Məlumələ söz vermişik. 100% Sağ olun, teşekkür ederim. Allah razı olsun. Tamamat kalın. Allah razı olsun. Allah razı olsun. Sağ olun. Görüşmek üzere. İnşallah. Mən də öz aləmimdə deyirəm, öz ürəyimlə deyirəm. Məsələn, sizə səs verməyə hamılıqla deyirəm, canla başla hazır. Sağ olun, sağ olun, var olun. Allah razı olsun. Mən də sizin bir balanız kimi, bir övladınız kimi sizi əmin edirəm ki, bu xalqın yanında siz ağsaqqallara söz verirəm ki, mən platformanı qeyd etdiyim kimi, bir yada söylədiyim kimi, mən ayda 3 dəfə xalqın yanındayam və bir neçə gün burada qalacağım həmin ərəfələrdə və bir-bir hamının problemin qapı-qapı, kənd və kənd, qəsəbə-qəsəbə, hamısını örgənib həlli yollarını axtaracaq. Sağ olun, var olun, Allah sizə razı olsun. Bir Ağdama doyunca baxasan gələk. Qarqarın suları Ağdama gələk. Bu elin qədrini bilməyənin qara gözlərini Ağdama gələk. Qəşəyə. Ona görə bu elin qədrini... Bizdə belə bir xarakter var. Qapımızı tez-tez döyməyən olanda şumuz kəsmir. Tez-tez döyən olanda şumuz kəsmir.